Jensen Nikbin, həyatsevər, vəfalı biri kimi tanıdığı İlqar Qulusoy. Lakin o vaxtsız ölümü ilə dostlarına vəfasız çıxdı. Biz bugün həmkarımızı yad edəcəyik. Bugün onun üçün darıxan, onunla dərdləşmək istəyən dostları onunla danışacaq. Mən bura gəlməmişdən bugün bir status paylaşdım ki, İlqar, səndən danışmağa gedirəm, nə danışım, nə deyim. Onun dostları bütün hamısı yazdılar ki, şikayət elə, şikayət elə ki, sən bizə bunu eləməməliydin. Sən bizim hamımızı atdın, getdin. Telejurnalist İlqar Qulusoy. Hər kəs onu peşəkar jurnalist, söz adamı, yumor hissi olan maraqlı biri kimi tanıyıb. Biz onu tanımağa, onu yad etməyə doğulduğu Naxçıvandan başladıq. Dünyanın heç bir yerinə dəyişməzdi Naxçıvanı. Çünki burada doğuldu, böyüdü, təhsil aldı. Böyük həyata buradan başladı. İlqar haqqında danışmaq mənim üçün bugünkü gündə çox ağırdır. Çünki bir tərəfdən ağırdır, bir tərəfdən onun haqqında danışmaq mənə qürur verir ki, uşaq İlqar əvvəldən balacalıq uşaqlıqdan çox qeyri-adi uşaq olubdur. Doğulanı da belə qeyri-adi doğulubdur. Yəni, o pis uşaqlardan fərqli doğulubdur. Orta məktəbdə oxuyan, ibtidai sinifdən oxuyanından tutmuş, axıra qədər çox fərqli oxuyubdur. İdmana məşğul olubdur, idmanla da məşğul olubdur. Hepsi qardaşlarından həmişə fərqli olubdur, seçilibdir. Həm də çox belə qayğıkeş uşaq idi. Bir evdə bir nəfər bir balaca sıxılan kimi İlqar çiriyirdi, sakit dururdu, o da bizə çox təsir edirdi. İlqar o qədər dəcəl uşaq idi ki, valla, evdə sakit duranda o birisi uşaqlardan fərqlənirdi. Mən tez deyirdim ki, ay Fəxrəddin, İlqara nəsə olub, İlqar niyə belə sakit durubdu? O bizi çox şeydir. Həm də bu ailənin, bu elin, obanın o qədər sevimlisi idi ki, balaca vaxtından. İlqarın sözünə, balaca vaxtından hamı istəyirdi ki, gəlsin sözünə, söhbətinə qulaq assın. İlqar bir söz desin, hamı üçün maraqlı idi İlqarın bu sözləri. İlqar getdi, İlqarın o günlərinə anası qurban olardı. Ş hərfinə qədər İlqar oxuya bilmədi. İlqarı oxutduq, ana, ata, İlqar əksinə danışırdı. Ş hərfindən sonra İlqar elə gözəl oxudu ki, inan Quran haqqı, qazet oxuyurdu, kitab oxurdu. Müəllim 5 nömrəlidə təhsil alıbdı. Müəllim Zeynəb müəllim İlqarın əlindən tutub bütün məktəbi gəzdirmişdi ki, 6 yaşında belə bir arıq, cılız uşaq. Bütün sinifləri gəzdirdi bir-bir ki, İlqar gör necə oxuyur. Gözü münasib ailədə qardaş kimi, yəni başqa ailədə birinci uşağımız o idi. Böyük qardaş kimi onu görmüşdüm. Yəni, o həyatda bizə çox köməkli, çox bilgilərlə bizi məlumatlandırırdı. Yəni, qeyri-adi bir insan idi. Yəni, onda olan o istedad mı deyim, qeyri-adi nələrsə deyim, onların heç biri bizdə yoxdur. Valideynlərinin sevimlisi idi İlqar. Onların sözlərinə görə İlqar hər kəsdən, digər övladlardan, qohum-əqrabadakı uşaqlardan seçilirdi. İstiqanlı, qayğıkeş, fərqli, ünsiyyətcil, hər kəslə öz dilində danışmağı bacaran biri idi. İlqar fərqli idi. Valla elə bilirdim ki, həyatda evdə ata, ana, bu boyda eldən, abadan, tayfada İlqarı təkcə mən çox istəyirəm. Sonra baxdım ki, yox, İlqarı mən çox istəmirəm. Demək, İlqar sevərlər çoxmuş. Peşəsini sevirdi İlqar. Özünü bu sahədə inkişaf etdirir. Daim öz üzərində işləyirdi. Ölkənin hər yerindən maraqlı xəbərləri ilə gündəm yaratmağı bacarırdı. İlqarın bir missiyası vardı. Hər bir işi
müvəffəqiyyətlə bacarmaq. Bir vaxtlar xanımlara hədiyə olunan ən əziz gül idi. Hər gülün öz mənası olduğu kimi, qərənfil də hörmət, məhəbbət, sədaqət mənasını daşıyırdı. Elə ona görə də çoxları qızlarına qərənfil adı qoymuşdu. Ər evinə qədəm qoyan hər bir gəlinin əlində mütləq bir dəstə qərənfil olmalı idi. Dostları çox idi İlqarın, hər kəsə köməkli etməyə çalışırdı. Ən pis vaxtda dostlarının yanında olurdu. Onların dayağı, ümid yeri idi İlqar. Sonda işi belə gətirdi ki, hərbi xidmət qutarıb gələndən sonra ikimiz də Naxçıvanda jurnalistikanla məşğul olduq. Mən əvvəl Şərq Qabusu qəzetində işlərdim bir müddət. Sonda İlqarın təkidi ilə televiziya, mən də televiziyada işə başladım. Müraciət elədim və işə götürdülər. 2006-cı ildə İlqar Qulusoy mərhum dostumuzla eyni vaxtda biz Lider televiziyasına gəlmişik və təxminən 10 il müddətində biz birlikdə çalışdıq və bu illər ərzində sözün əsl mənasında acılı, şirinli, çox yaxşı xatirələr də var, çox bəzən yada salıb kədərlənəcəyimiz xatirələr də var. İlqar sədaqətli dostu idi. İlqar yəni özünə hörmət qoyan dostu idi. Mənə deyirdi ki, mən kaş ki səni əvvəlcədən tanıyardım. Biz onunla münasibətimiz 3 il bundan qabaq hələ futbola görə yaranmışdı və biz artıq elə gün olmurdu ki, biz İlqarla danışmırıq. Mən demək həmin gün ki İlqar rəhmətə getmişdi, mən bir həftə idi Bakıda yox idim. Mən həmin gün gəlmişdim. Mən o müddətdə ancaq İlqarla yazışmışdım. İlqarla mənim elədiyim ilk zarafatı xatırlamaq istəyirəm, hansı ki o bir telefon nömrəsi istəmişdi məndən və Liderə gələndə onun əlaqələri bir o qədər də yox idi dövlət qurumları ilə, digər insanlarla və məndən bir nömrə istədi, dövlət qurumundan olan bir şəxsin nömrəsini. Mən isə ondan zarafat edərək öz nömrəmi ona vermişdim və bir balaca zarafatlaşmışdıq ondan və ondan sonra 10 il müddətində İlqar məndən heç kimin nömrəsini istəmədi. Bunu heç cür unuda bilmirəm. İlqarla mən sosial şəbəkədə tanış olmuşduq. Onun o duzlu, məzəli söhbətləri, orada paylaşdığı statuslar həmişə məni cəlb eləyirdi. Ailə canlı idi İlqar. Ailəsi ilə vaxt keçirmək, onların qayğısına qalmaqdan zövq alırdı. Dedi, sizinə ailə qurmaq istəyirəm, mən razılıq vermədim. Sonra maması zəng elədi ki, bəs mənim oğlum sən istəyir, nə incidirsən? Yəni, tam mamasına inamım. Xasiyyəti necə adamdır? Yaxşı, ürək təmiz insan idi. Ailəsindən bağlı adamdır? Çox. Baxlarım bizdən keçirtməyə xoşdurdu. Ailəsinin uşağına çox bağlı insan idi. Çox vaxtın uşaqlarla keçirtməyə can atırdı. İşində də, ailəsində də diqqətli insan idi. Vətəninə, millətinə bağlı idi İlqar. Səbəbsiz deyildi ki, övladlarını da milli ruhda böyüdüb onlara Banu Çiçək, Cavidan adlarını vermişdi. Ən böyük arzularından biri də övladı Cavidanı birinci sinifə yola salmaq idi. Bu arzu da yarımçıq qaldı. Cavidanı İlqarın valideynləri, eləcə də ən yaxın dostları məktəbə yola saldı. Amma təbii ki, İlqarın yerini heç nə əvəz edə bilmədi. Adın nədir? Banu Çiçək. Necə yaşın var? 9. Sən atan kim oldu? İlqar. Soyadı nə? Qulusay. Nəçə olub atan? Jurnalist. Onun çəkdiyi sujetlərə baxmısan? Ən çox hansı sujet yadında qalıb? Heç bir. Birini deyil. Hansı? Dalda şəkil çəkdi. Dalda şəkil Ata necə bir adam idi? Çox istəyirdi sizi. Başqa nə edirdiniz? Məsələn, ata evə gələndə xəbər verirdi, siz evə gəlirəm. Bəli. O necə olurdu? O zəng vurdu, yeməyə qızdır, gəlirəm deyirdi. Bizdə qızdırırdı, qorduq dostu, gəl deyirdi. Ən çox sənlə dostu yoxsa qaqaşla? Mən. İkimiz nə danışırdınız? Deyirdi, Türkiyə gedəcək.
Hər tev alacaq, inəklə, qoy, bunları alacaq. Onun üçün çox darıxırsan? Bəli. Heç yuxuda görmürsən mi? Necə görmürsən? Görmüşəm ki, deyir, çox ağlamıyor, inəmiyor. Bu gün də biz Lider Televiziyası olaraq İlqarın ailəsinin yanındayıq. İlqarın oğlu 2016-cı ilin sentyabrında məktəbə qədəmlərini qoydu, birinci sinifə getdi və biz yenə də onunla birlikdə idi, onun ailəsi ilə birlikdə idi daha doğrusu. Və bu müddət ərzində Lider Televiziyasının rəhbərliyi, kollektivi maddi, mənəvi İlqarın ailəsinin yanındadır. İşdən gəldiyi saatları xatırlayın. Dostlarla görüşməyə vaxt olsa, saat 8-də, 7-də hə, evdə olurdu. Həmən o evdə olan vaxtları, birinci keçiniz qapıdan girən kimi, birinci nə istəyirdi, nələr olurdu? O həmişə xoş sifət istəyirdi, nə bilim, nə olur olsun üzünə gülmək, onu xoş qarşılamaq. Bir dəfə o sosial şəbəkədə bir test var idi, onu paylaşmışdı. Onu eləmişdi, o paylaşımda mən çıxmışdım. Ən yaxın arkadaşın kim? Və mən çıxmışdım. O həmən testi paylaşmışdı və üstündən yazmışdı ki, Gülnar Hacıyeva, əlimi buraxma. Və biz həmişə söhbət eləyəndə, inboxda yazışanda, sonda hər gün o sözü mənə yazırdı. Gülnar, əlimi buraxma. Elə bir xarakter var idi ki, məsələn, dostların içində həmişə hamı onun hörmətini daha çox saxlayırdı. Məsələn, o çox güclü yumor hissinə malik idi. Hamı haqqında deməli olar ki, şeir qoşurdu özü-özündən, sonra hər yə bir ad verirdi xasiyyətinə görə və heç kəs də maraqlıdı ki, onun dediyindən incimirdi, əksinə gülərək qarşılayırdıq. Ədəbiyyatı çox sevirdi, şeir yazırdı. 2002-ci ildə ilk şeirlər kitabı Işıq Üzü görmüşdü. Misraları hər kəs tərəfindən sevilmişdi İlqarım. Nədənsə ilk və son kitabının adını da ölümlə bağlayıb, ölüm şairlərin əyləncəsidir demişdi. Oxuya-oxuya, instituta bunun şeirlərlə, televiziyada şeirlərlə çıxış elədi. Sonra belə kitabı çıxdı, ilk kitabı Ölüm Şairlərin Əyləncəsi adlı bir kitabı çıxdı bunun. Dünyanın gözü də qorxar ölümdən, cığırı, izi də qorxar ölümdən, kəlməsi, sözü də qorxar ölümdən, Əzrail özü də qorxar ölümdən. Ölüm şairlərin əyləncəsidir. Şair Əzraili oxşaya bilməz. Şair Əzraili oxşaya bilməz. Şairlər ölümü daşlaya bilməz. Şairlər ölməsə yaşaya bilməz. Ölüm şairlərin Hərdən şeir yazırdı Kalizə. Deyirdim İlqar, maman qurban, bu şeiri sənə də kimində gətiribsən, oxursan. Demə, hər o qədər şıltaq uşaq idi ki, bunun bir şeirinə də biz inanmırdıq. Sonra baxdıq ki, ailədən yazdı, qohumdan yazdı, bildi ki, həqiqətən evimizdə olan şeylərdir. İlqar maraqlı bir idi. Peşəsi qədər sevdiyi digər sahələr də vardı. Ova getmək, futbol oynamaq onun hobbisi idi. Buna gəncliyindən vərdiş etmişdi. Asüda vaxtlarını ən yaxın dostlarının ətrafında bu kimi maraqları ilə keçirirdi. Belə özü yaxşı idmançı idi, yaxşı güləşçi idi, dərəcələr, zətləri var, məni də apardı bir yanda. Yəni, çox köməkli idi, yəni, hər həyat təcrübəsində bizə çox köməkliləri olurdu. İlqar aktiv həyat yaşayırdı, idmanla məşğul olurdu, özünə qulluq edirdi. Onun üçün can sağlığı önəmli idi, yaşamaq istəyirdi, yaşamağı sevirdi. Çünki böyük arzuları, planları vardı. Onları sona çatdırmalı idi. Heç bir zaman səhhətindən şikayətçi olmayıb İlqar. Allergiyası var idi, da onunla çox şikayət edirdi. Başqa heç bir şey problemi yox idi. Bir dənə allergiya. Heç vaxt ürəyindən falan şikayət edə bilmədi? Yox.
Elə allergiyam var deyirdi, boğulurdu, nə bilim, öskürürdü, elə bilə şeylər olurdu, çox qrip olurdu. Onu başqa cür heç şikayət eləmirdi. Həm də özünə o qədər yaxşı qulluq eləyən bir insan idi ki, heç vaxt demək olmaz ki, bu insan xəstə olur. Çünki özünə çox yaxşı baxırdı. Adi günlərdən biri idi. İlqar adəti üzrə işlərini planlı şəkildə görməyə başlayır. Hər zamanki kimi axşamüstü dostları ilə görüşüb futbola gedəcəkdi. İlqarın çoxlu qadın dostları var idi. Bunların içində şairlər, nə bilim, jurnalistlər, müxtəlif sənət adamları var idi. Və İlqarın həmən gün, rəhmətə getdiyi gün elə bil ki, Allah məni seçdi o qadın dostlarının içində. İlqarı son dəfə görən qadın dostlarından mən oldum. Bu yaxınlarda ayın əvvəlində, harca ayın deyəki 9-cu günüdür, ondan bir gün qabaq məndən telefon danışıq olmuşdu. O danışıqda durur, 11 dəqiqə danışmışdı məndən. Bu dəqiqədə onun bizə yazısı durur, səsi durur, səsinə qulaq asırıq. Ki, gəlirəm, ayın axırında mənim məzuniyyət vaxtımdır, gəlirəm, belə də Allah qoysa görüşəcəyik, ancaq səndən bir xahiş edirəm ki, mamamı göndər, gəlsin Bakıya. Bakıya gedirdi, o qədər başıma dolanırdı ki. Hərdən uşaqlar deyirdi, mama, niyə gəlmirsən? Deyirəm, valla, sizin başınıza belə dolansa gəlməsiniz. İnan, bilmirdi ki, nə alsın mama, orada otma, mama, burada otma. O qədər qayğı keç. O son yeməyim mənimlə yedi, son çayım mənimlə içdi. Və biz ayrılanda o mənə belə döndü, dedi ki, Günlar, əlimi buraxma. Və o getdi, gedəndən 45 dəqiqə sonra mehman mənə xəbər elədi ki, bəs İlqar artıq yoxdur. Tələsik həmən gün kimi tələsik gəldi tez futbola getmək üçün. Heç vaxt elə tələsmirdim, həmən günü o qədər tələsik, onu hazırla, bunu hazırla, hətta yemək də yemədi belə ki, bu gün tez getməliyəm. Bilmirəm, oyunları, nə oyunuydu bilmirəm, amma çox belə tələsik yəni. Tələsik evdən çıxdı. Dostları onu bu futbol meydançasında gözləyirdi. Ağlına belə gəlməzdi ki, bu onun dostları ilə son görüşü olacaq. Sanki hər kəs həmin gün İlqara vida etməyə gəlmişdi. Ən çox da mənə ağrıdan oldu ki, o gedəndə dedi ki, əlimi buraxma. Mən onun dostlarına dedim, Elmara, Eminə, Mehmana, hamısına dedim ki, o mənə mesaj verirdi ki, mən ölməyə gedirəm, qoyma məni gedim. Mən başa düşmədim, mən gərək onu tutub saxlayardım. Mənimlə son zarafatını da unuda bilmirəm. Çox təəssüf ki, bu acı zarafat gerçək oldu. Dünyasını dəyişməmişdən bir neçə ay öncə mən yeni telefon almışdım və İlqar dedi ki, bir şəklimi çək və çəkəndə çox qəribə bir pozada, yəni bax, əli ilə sanki sağollaşırmış kimi bir fotosunu çəkdim onun və çəkəndən sonra baxıb dedi ki, qoy elə olsun ki, birdən sabah bir gün ölüb eləyərəm, Facebookda bunu paylaşarsın. Və çox təəssüf ki, İlqarın bu zarafatı gerçək oldu. Və oyun başladı, hardasa bir 10 dəqiqə keçmişdi. Birdən İlqar dedi ki, gözlərin, oturdu yerə. Tez, yəni uşaqlar başladılar ona müdaxilə eləməyə. Nəyə görə? Çünki 2-3 dəfə belə bir hadisə yaşanmışdı və biz onun üzərinə su tökürdük. Və hər dəfə dedi ki, İlqar, oynama, beləcəsə problemi. Dedi ki, yox, sadəcə təzyiqim düşür, mən də təzyiq oynayır, ona görədir. Və bu dəfə biz yenə də eyni, yəni onun üzərinə su çilədik, ayıltmağa çalışdıq, gördük, yox, alınmır. Biz təcili yardım çağırıb. Dedilər ki, yox, biz xəstəxanaya götürməliyik bunu. Dedilər ki, bəs qardaş keçinibdir. Baxdım ki, stadion içində uzandığı yerdə İlqarın üzərinə mələfə çəkiblər. Qapı bir qonşumuzda toy idi. Hamımız dəvət olunmuşdu, axşam çağırıb toy ərəfəsində tutmuşdu toy idi. Bilmirdi. Elə bir hal oldu ki, yəni mənə çağırıb, çağırırlar anam dilə. Çağırırlar ki, dur, gəbirə səndən bir şey. Mən dedim ki, anam nasazdır, anam xəstədir. Sonra da İlqarın anası da aldı. İlqarın anası qonşu toyunda toyda oynayırmışdı. İlqar vəfat olayan vaxt demə oynayırmış. Xəbər çatdılar, sonra İlqarın dostlarından
Zəhvirlər ki, İlqar belə futbolda olubdu, futbol oynayan vaxtı nəsə nasazlayıbdı, xəstələnibdi. Götürlər xəstəxanaya, bu komaya düşübdü. O vəziyyətdədir, hə. Dedik ki, şimdi ailər nəsə ora bura, sonra öyrəndik, uşaqlardan çağırdı ora bura, çatdılar, dedilər ki, yox, İlqar yoxdur. Belə narahat oldum, elə dedim, İlqar dedi narahat olmaya, İlqar nəsə spazma keçir. Dedim, yox, İlqar spazma keçir də bilməz, yalan deyirsiz. Səhərə qədər Allaha dua elədim ki, ay Allah, İlqar komadan ailərdir, koma 99% ölümdür. Evdə hər şey yığışır, düzəlir, ürəyimdən gəlmir, kiməsə deyəm bu xalçanı, ya bu pərdəni niyə bilirsə. Mən deyirəm, mənim də oradan donumu ütüləyin, mən də gedirəm Bakıya. Səhər tezdən durdum ki, paltarımı götürəm geyinə. Çıxdım eşiyə, baxdım ki, darvaza açılıb. Heç nə yox, sadəcə mən oradan ayrılan günü onun anasının və qızı Banunun ağlamağını mən hələ də onların səsi mənim qulağımda cingildəyir. Hələ də mən özümə gələ bilmirəm, hələ də hər yanda İlqarı axtarıram. O problemim olanda üst tutduğum İlqarı mən tapa bilmirəm. Getdim başqa uşaqlara kimi yadım, dedilər ki, hə, bas. Həqiqətdə hamı səni gözləyir, oturmuş o səni gözləyir, tezcə. Necə getmişəm, necə maşın sürmüşəm, ora necə çatmışam, aslında heç özümdə. Oturmağımı, durmağımı. İlqar bizim evdə hər gün var, hər yerdə İlqar var. Vallahi. İndi göstərərdim sizə, ayaqqabıdan tutmuş, paltardan tutmuş, yay dövrü bura gələrdi, istirahatın ötəri gedərdi, balıq tutmaqdan ötəri vayxı gölünə deyil, ora gedərdi. O avadanlıqlar da buradadır. Mən avadanlığı qoydursun, mən gəlib həmşə gecəndə bir də Bakıdan gətirməyim bura. Hər şey burada, yəni poza bilməli, telefon tutmuş, yazı, pozu, bütün kitablardadır, hamısı buradadır. Tapa bilmirəm, vallahi yerlə, göylə tapa bilmirəm. Hər yerdə axtarıram, evdə gəzirəm, hər şey İlqarın nişanəsi. Aydı, qapının dəstəyində də İlqarın əllərin izi var. Gedəndə, Bakıya gedəndə, bilirsən ki, balıq tutmağı sevirdi da. Hərdən qorxurdum, deyirdim, İlqarım, aman qurban olar sənə. Dənizə getmə, düşərsən dənizə, boğularsan. Hərdən deyirdim, amma maşın alacaqım. Deyirəm, İlqar, sən maşın sürən dərsən, qurban olun, maşın sürmə, avariyə düşüb ölərsən. Futbola gedirdi, həqiqətən də İlqar futbolcu dəyərdi ki, elə belə. Deyirdim, İlqar, getmə futbola, vurallar, qıçın qırlar. Bütün bu ümidlərlə yaşadım, ancaq heç orada təzərlə tapa bilmirəm. Yaşamağı çox istəyirdi. O inanırsınız ki, bilsəydi bu ömrü bu vaxtlar bitəcək. Bəlkə də dünyanı alt üst eləyərdi yaşamaq üçün. İlqar Qulsoy nə həyatdan, nə sevdiklərindən doydu, nə də ondan doydular. Zaman keçsə də doğmaları heç nə ilə ovuna bilmir. Tək təsəlli İlqarın misralarını oxumaq, boş qalan səhifəsinə yazmaqdır. Səni heç vaxt unutmayacaq, İlqar.